Bu saniyələrdə aldığımız, aldığımız xəbəri tamaşaçılarımıza və qonaqlarımıza çatdıraraq Azərbaycan ordusu Rəşadətli Azərbaycan əskəri 9905 gündən sonra Azərbaycan bayrağını Cəbrayıl asıb göstərdi. Aha, <laughs> <laughs> that. <laughs> bütün Azərbaycan xalqını təbrik edirik. Cənab, Cənab İlham Əliyev rəsmi tweeti. Ölkə başçısı Ali başkomandan Twitter səhifəsində bununla bağlı 32 saniyə öncə tweet yazım. Bu gün Azərbaycan ordusu Cəbrayıl şəhərini və rayonunun bir neçə kəndini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır.